آمين آمين يا الله أمش وارك أمش خيرك وراي آمين ريك شد يا سوراي إن شاء الله تفيز أخسقلار يا حميشة يقلوب دلس وراسي يا الله شوف صور تنش بيدي خلاص وراي آمين جان صاحب أوليريس قدريس آمين يا الله Maşallah. Ne kadar suyumuz var valla. Şerbet gibi suyumuz var. Gör ne kadar bizim kulağımız var. Bu kulağı ata babalardan bize miras kalır. Valla görsen ne yakışır. Ya Allah. Ne güzel, güzel valla. Bu kulağın adı kervan kulağı. Bu bize miras kalır. Ama bu kervan bulağının üstünde olan bu palıt ağacı bir nevi buna bir tacdır, tac. Bu ağacın belki de bir 400 yaşı var. Çok, bu ağacı çok bir hadiselere şahittir. Bəli, bizim kendimiz hakikaten büyük kendi olur. Ne kadar esirler boyu cemaatimiz, halkımız bu sudan içip büyüyübler.
Həmişə sürüş var, şad bilərə xuray. Zisadlı ha çərşənbəyə, maçin çərşənbəyə. Aydınlar çərşənbəyə, söz Allah ki, çərşənbəyə, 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 həmişə sürüş var, məkər arşı var, arı xuray. Amin, amin. Hoş geldin oğlum. Canan sağ ol. Bereket argalar, sos huyu. Canan sağ ol. Rus
Qız xeyir edir, apayaz. Hürmət harda sos quray? Ya, ya, hürmət harda sos quray? Gələcək, iyi, bulaq deyə, yad xizmihi xuray. Amin, ya Allah. Baş manca sos akorik, ölü uşaq. Emicə, şabaz, çiz o sos çiriyən. Sevəyəcə, tuarın, çoğun, tuar gidişdə. Bəreza, yad, asırı çiriyəcə o sos. Şaq. Ha, çirə xeyir. Çiriyə sos çəkməkdən qazadım, ha? Мы приехали к нам заходить. А? Там надо, Хаяр паракурача, сусад палаяшана, хада хаяр пайда палая. Sağ ol, söz ne? Sağ söz koy. Tamam işte çalar. Çal sağ ol. Tamam işte bunu çok iyi. Ah, ma. Çal sağ ol. Çok sağ ol. Mübarek kura. Çal sağ ol ya. Söz ne? Yar yar kura sen. Amin Allah. Bir bana zin sorgana. Can şahı küs vuran olarak tutacağım. İnayi sos, keyif taraya. Sos içet lağına can. Allah hoşbeşte. Su apayarım falan, iyi bunu çamura payar can. Beni mah. Batlı kuru. Aman. Çakırı mağabeyim. Hürmetli hanba cemaatı, hürmetli konaklar. Bugünləri biz bu kervan bulağına yığışmışıq. Yığışmışıq ona görə ki, bugün birinci çərşəmbədir. Birinci çərşəmbə özü su çərşəmbəsidir. Biz hamımız bilirik ki, həyatın mövcud olması üçün 4 amil mütləqdir. Bunlardan birinci su, hava, torpaq və oddur. Bizim bu kervan bulağı bizə, Allahdan bizə bir möcüzədir ki, belə qalır. Siz görürsünüz ki, bu bulaq başında olan bu bulağın tacı, bu palıd ağacı 400 illik, 500 illik ağacdır. Bu çox hadisələrə, misal ki, bu şahiddir. Hörmətli qonaqlar, bu çərşəmbə münasibəti ilə bütün xalqımızı, başda İlham Əliyev cənabları olmaqla, prezidentimiz olmaqla, bütün xalqımızı, bütün Azərbaycan xalqını bu bayram münasibəti təbrik edir. Əvvələ sizə hamınızı bayramını təbrik edirəm. Noruz bayramının ilk bayramı olan su çərşəmbə bayramını. Bu su... Bizi də deyirlər ki, aydınlıqdır, şəffaflıqdır, təmizlikdir. Su həyatdır, susuz heç nə olmur. Ona görə su bizim üçün çox əzizdir. Allah bizə də elə bəxş eləyib ki, bizim yaşadığımız yerdə iki addımdan bir bulaqlardır. Su bizə demək olar ki, hava ilə bir bərabərdir. Bununla başqa mən sizə bu kənd haqqında biraz məlumat vermək istəyirəm, kəndin adət-ənənələri haqqında. Bizdə kəndə əvvəl su çərşənbə, axşam, səhəri, yaşlılar bulaq başına gələrdi. Onlar evlərindən gələndə özlərindən səhəng idi götürərdilər. Malı ürüşə ötürmək üçün malları da qabağına qatardı. Malı ürüşə göndərəndən sonra gələrdə yığışıb hamısı bulağın başına. Onlar bulağın başında səhəngləri doldurub, başlayardı söhbətlər eləməyə. Gülüşürdülər, danışırdılar, söhbət edirdilər, sonra çıxıb gedirdi. Ancaq axşamlar bulağa qız gəlinlər gələrdi. Onlar da eyni ilə bulaqlar gəlib, səhənglərini doldurub, danışıb, gülüb, söhbət edib, çıxıb gedərdi. Bizim kəndimizin bir də qədimdən qalma bir adət ənənəsi var. Keçmişdə siz özünüz bilirsiniz ki, indiki kimi qızlar bir-birini WhatsApp-dan zaddan bəyənib eləmirdilər.
Onlar o vaxtı qızı seçmək üçün qaqres bu su çərşənbə axşamı yığışardılar bulağa başına. Bulağın bir tərəfində oğlanlar, bir tərəfində də qızlar olardı. Onlar oğlanlar qızlara baxır, qızlar da oğlanlara baxır, ancaq deyinmirdilər. Oğlan hansı qızı bəyənmişdisə, o qızı dəvət eləyirdi oynamağa. Əgər qızın xoşu gəlibsə, qız çıxacaq idi ondan oynamağa. Gəlməyibsə çıxmayacaqdı. Şənliklər qurulurdu. Hə, şənliklər qurulurdu və səhərdir ki, hansı oğlan o qızı bəyənmişdisə, onun evinə elçi göndərərdilər. Bizimki adət ənənələrimiz, biz istəyirik ki, bizim bu köhnə adət ənənəmizi gənc nəslə də yetirək, çatdıraq. O gənc nəsil üçün də çatdıraq. Bir də bizim kəndimizin belə bir adəti vardı ki, təzə evlənmiş gəlin, gətirilmiş gəlin, su üstünə çıxardardılar, üzə çıxdı deyirlər ona. Onda qaqas bayram su çərşənbəsinin səhəri olurdu. O öz qaynanasını da götürürdü, qonşuluqda olan cavan gəlinən də götürürdü. Bir dənə də qonça götürərdilər, gətirərdilər bulağın başına, səhəngini doldurardı. Sonra o konfetləri o bulaqda olan adamların hamısını paylayardılar. Allah sizi hamımızı xoşbəxt eləsin. Bayramlarımız belə şən, xoravan keçsin. Vallahi hamımıza ruzi bərəkət, can sağlığı arzulayıram. Sai vori normalia, cine ușară cei cu a. Ce ne tan vadi sus ce șambeski. Cirki murdarluhuz. Cirkava murdar Allah ti. Sağlər qurar. Cəzə karva blahka yet xona çoxsar. Sağlam quralığız. Amin. Çox gözəl bu var hər bu da yolda i karvadi vaxtı yet xola və ehciz var. Biz də xar qız var desə şolar qulaqlı qazır bir qazır. Toxus da yet xoşus qısmaq. Gümrəh şədival. Cibalarız bu çuna qısa i yet xiz mihi yet xiz. Mihi xuray. Mihi xuray haboni. Saf xuray, mihi xuray, sağlam xuray. Allah söz kümək qura, hananistan va, zəhmət arcıqın va. Bizi çərşənbəyən keçirmişdi. Qalal yavşanar, bildir bən övşə bildir. Örüş tuxuz vay düşmanar, qaraçan yoldaş. Bildir bən övşə bildir, dağlara quşa bildir. Bulaq dinrə bildir, cani yer uşar. Bildir bən övşə bildir, dağlara quşa bildir. Bulaq dinrə bildir, cani yer uşar. Qaval çimir ağala, bildir bən övşə bildir. Ruşan viləl noğala, xaracan yoldaş. Bildir bən övşə bildir, dağlara quşa bildir. Bulaq dinrə bildir, çan yer uşar. Bildir bən övşə bildir, dağlara quşa bildir. Bulaq dinrə bildir, çan yer uşar. Bildir bən övşə bildir, hamni qadaya bildir. Har hama qurla bildir, çaşılatayam. Bildir bən övşə bildir, dağlara quşa bildir. Bulaq dinrə bildir, çan yer uşar. Bildir bən övşə bildir, dağlara quşa bildir. Bulaq dinrə bildir, çan yer uşar. Bildir bən övşə bildir, dağlara quşa bildir. Bulaq dinrə bildir, çan yer uşar. Bildir bən övşə bildir, dağlara quşa bildir. Bulaq dinrə bildir, çan yer uşar. Can balayar, igil çini məhni yarınlıqına, qulayarınlıqına, igil çün yavaş yavaş, hər rüvaq olarız qəfin. Qoy din çərşən bədəs hazır olub qoğa çinə. İnşallah, Allah üçün.